mümkün deyil yaşamak. Halal pulla aldığımız mənzillerde biz rahat yaşayabilmirik. Kanalımıza müraciət edən Avpark yaşayış kompleksinin sakinleri yaşadıkları mənzilə qaz çəkilməməsindən şikayetçidirlər. Onlar əlavə edir ki, evi isitmək üçün işıq enerjisindən istifadə edirlər. Lakin bu da verimli olmur. Sakinlər qeyd edir ki, binada yaşayan bəzi vətəndaşlar qaz problemi səbəbiylə qış aylarında başqa mənzillərdə kirayədə yaşayır. Şikayətimiz qazlandı. 5 ildir burada yaşayırıq. Yəni şəraitimiz yoxdur, qazımız çəkilmir. Neçə dəfə müraciət eləmişik, müraciətimizə baxılmır. Heç maraqlanan yoxdur. Xahiş edirəm bu haqda tədbir görəsiniz. Buyur. Dəfələrlə şikayət eləmişik, dəfələrlə getmişik, rəhbərliyə yaxınlaşmışıq. Demişik ki, qaz probleminə vaxt həll olunacaq. Hər dəfə nəsə söz verilir ki, filan küçədə iş gedir, Bəhmən küçədə iş gedir. Və nəticədə biz soyuqda oturmuşuq evdə. Hər ay elə mən özüm 250 manat işıq pulu ödəyirəm. Mən nəyə görə ödəməliyəm onu? Plus ev isinmir ondan. Yəni bunu nəsə tədbir görmək lazımdır. Bunu yuxarı çatdırmaq lazımdır ki, görsünlər, tədbir görsünlər. Çünki AFT-da heç kim buna baxmır. Alfa nə vaxt yaxınlaşsa deyirlər, narahat olma, yaxşı olacaq. Nəticədə hərəsinin evində birdən ikidən körpə uşaq var. Biz yaxşı dözdük bu soyuğa. Uşağı neyinəsən? Şubada yatırmaq lazımdır uşağı. 5 ildən çoxdur bu qazı görür, zülüm çəkir burada. Hələ bir insan var, bir insan var deyirlər. Ortada da bir şey yox. Çox adam var bu mənzillərdə gedib kirayə qalır. Məcburdur. Və gəlir biz də savalı getirir kirayə qalır. Öyrə balaca uşaq var, zəbər. Bunun hatanı da belə olacaq. 3 dənə uşaq komanda dəyişib parkda, amma ortada bir şey yoxdur. Hər bir-birin bu oyuna atılırdı. Baxıram, buna bir tədbir qurmaq lazımdır, yoxsa yox. Bizim bura yığışmaqda məqsədimiz ondan ibarətdir ki, biz 5 ildir burada yaşayırıq. Problemlərimizin heç biri həll olunmur. Ancaq qaz, su, işıq su verilir. Qazdan 5 ildir qazı üzünə həsrətdir biz. Evlər soyuqdur. İşıq pulu çox gəlir, ödəyə bilmirik. Sakin 100 mənzil var burada. 100 mənzilin 40 mənzili təmirlidirsə, onun 20 mənzili burada yaşaya bilmir. Hamı köçüb gedib kirayələrə. Kirayələrdə qalır, ya rayona gedib, ya qohumunun evində qalır. Yaşamaq mümkün deyil. Bəlkü balon qazdan istifadə edirik. Evdə körpə uşaq var, bu da təhlükəlidir. Yəni onun təhlükəsini hamı başa düşür. Heç bir xidmət yox. Yəni kommunalda yüksək qiymətdə hər ay sonu gəlir. Yəni heç həmin o qiymətə uyğun heç bir xidmət göstərilmir. Yəni özünüz də görə bilərsiniz. Blokların vəziyyəti, məhəllələrin vəziyyəti çox bərbad gündədir. Xidmət də çox aşağı səviyyədədir. Şikayətçilər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. Onlar bu problemin aradan qaldırılmasını və binanın qazla təmin olunmasını xahiş edir. Çox xahiş edirəm. Yuxarı instansiyalardan, cənab prezidentdən xahiş edirəm artıq dərəcədə bizə bu işdə kömək olsun. Hara müraciət edirliksə heç bir müsbət nəticə əldə edə bilmirik. Bura yığışmaqda məqsədimiz odur ki, bizim səsimizə səs verilsin.